Azərbaycanda pensiyacılara pensiya növünü seçmək hüququ veriləcək. Qeyd etmək istəyirik ki, hal-hazırda mövcud qanunvericilikdə əlilliyə görə pensiya alanın yaşa görə pensiya almaq və yaxud yaşa görə pensiya alanın əlilliyə görə pensiya almaq hüququ yoxdur. Yəni pensiya növünün dəyişdirilməsi hazırki qanunvericilikdə nəzərdə tutulmur. Yeni qəbul ediləcək qanunda isə bu qadağı aradan qaldırılır. Vətəndaşın ya əlilliyə ya da yaşa görə alacağı pensiya hüququnu seçmək imkanları özünə verilir.